Kardeşim ben tutasız, ele gelmesin zaten. Onsuz da her yanda tapalar mı? Bana başıma dönüyor. Ya biz mavi ötürmeye sahip oluyoruz. Abi ben ne iş yenilemiyorum. Her sadece bizim en zıbal terazimiz. Şimdi onda ne ineyim ben? Görüşürüz. Görüşürüz. Hansı rayonundan geldin? Masallı rayonundan. Evladım olarak göndermişim. Üç balası üstündedir. Saklayabilirim. Hastalı, özünü intihar edildi. Bu akşam yine özünü intihar edildi. Maşın altından götürmüşüm uşağını. Ben prezidentimden istedim. İsmail Baba'yı evden istedim. Evladımın hakkını istedim. Yine gönderelim. Gözleri kördü, görmür. İki kulağı çağırdı. Sinesi yüreğinin başında kalp taşıyır evladım. Üç balası var. Saklayabilirim ben ona. Hastayım. Asma hastasıyım. Üç defa ameliyattan çıkmışam. Yoldaşım ürək xəstəsi tabi, şəkəri xəstəsidir. Vallahi imkanım yoxdur. Saxlaya bilmirəm, üç balası var. Az yaşlı üç balası var. Üzünə baxıb buna rəy verirlər. Üzə baxıb rəy verərlər. Mənim balamın içinə baxsınlar, rəy versinlər bu evladıma. Muradova Təranə, ikinci dəfədir. Komissiyadan keçib ikinci dəfə. İntimada deyir ki, sifata baxıb biz rəy veririk, sənata baxıb. Yəni buradan da deyirlər, Əllərin bərpa mərkəzindən edirlər. Buradan ora yönəldirlər. Dünəndən məni 4-dən 5-dən yerə yönəldirlər. Mənim oğlum əgər oğul, pis oğlu olsa, vətənsin yenə canını qurban verərəm oğlumu. Kör gözü ilə, qulaqları ilə yenə göndərərəm. Qurbandır vətənə mənim oğlum. Mənim oğlum bu bayrağı daşıyır. Qollarında, hər yerində, balalarına da geydirir bu formanı. Mənim içim bir tok qəlpədir. Ürəyinin başında qəlpə daşıyır mənim. Siz əyali baxışdan keçmişsiniz? Hamısından keçmişəm. Göndərib məni buradan Get əllərin bərpa mərkəzində, orada da mənə deyir, sifətə baxıb rəy verir. Sifətlə rəy verirlər adama. Mənim içimi bilir nədir? Ancaq onu bilir ki, gəl gir içəri, sakitləşdirək, yola salar. Mənə nəyə görə imtina verməlidir? Mən üç dənə körpə varım evdə. Bir yerə iş üçün gedirəm, deyir ki, iş yoxdur sənə. Yararsızsan sən. Üç dənə körpə saxlayıram evdə, torpaq yedizdirim onlara. Ancaq evə gedirsən, uşağın qabağının sumkası çıxanda nə deyir sənə? Gedirəm, tələb edirlər məndən də. Qəbul olmuşsan, keçir indi aidiyyət işləsə sizə yeni müraciət edin. Mən içəri keçmirəm, içəri keçməliyəm. Mən prezidentimdən xahiş edirəm. Yoldaş, xahiş edirəm prezidentim sizdən, Sahil Babayev. Mənim uşağımın düzgün diaqnozu verilsin, mənim uşağımın haqqı verilsin, üç balası acdı. Yoldaşı ağır əməliyyat keçirdi, özüm ağır əməliyyat keçirmişəm, bir ana kimi baxa bilmirəm. Yoldaşım şəkər xəstəsidir, ürək xəstəsi tapıb müharibədən sonra. Yenə canın qurban verərəm. Oğlum yenə canın vətən üçün, canın bayrağı üçün yenə verər mənim oğlum. Evladları da böyüyər, yenə yola salaram vətənim üçün. Ana bacıları üçün, qiryəti üçün. Mənim oğlum canı qurbandır yenə. Amma mənim oğluma xahiş edirəm, balalara acdır. Balalarına baxılsın. Üç balası qoy özü kimi məhv olmasın. Sabah mən də əsgər balası qoyum. Əsgər balası. Qarabağın hansı istiqamətlərində döyüşmüşsünüz? Zülük Hocalan. Neçə gün olmuş müharibədə? 44 günündə, bəli. Bəli, 44 günündə, iki dəfə də yaralanmışam. Siz könüllü getmişsiniz, yoxsa səbəbəliyəm? Mən hərbiçi olmuşam, işləmişəm, məni çıxardıblar yararsızsa. Murad Abbasım Tağıoğlu. Mənim dədəm evimdə sənədləri yazıb gətirmişəm. Sən xəstəxanaların verdiyi sənəddir də mənə. Dədəmin evdə peçatı var, peçat verir, sənəti yazır mən çünki verir. Xəstəxanalar yatmışam, xəstəxanalarda veriblər də sənədi mənə də. Həkimlər rəy verir, özləri gəlir oturur komissiyada, deyir rəy verir, buna imtina verin, buna imtina verin. Necə imtina versin bu oğula, necə versin bu oğula? Üç balası dövlətimdən istəyirəm, mən kimisə cibindən pul istəmirəm, mən prezidentimdən istəyirəm. Üç balanın mənim prezidentim yaxşı prezidentimizdir. Bizim haqqımıza baxacaq prezidentimiz. Günahlılarda da, bu məmurlarda da, yadırdaqlarda, daşlarda, köllarda, köçlarda, ona qapı açıq olmaq. Yoxsa belə o ağbaş qırxırdı işləyir burada. Düz deyil. Hökumət kişi, prezident yaxşı adamdır, bu vaxtıcı adamdır. Bunların ölkəsindən gələ bilir. Ağamədov Elşən, Göronboy rayonundan, Zeybə kəndindən. 5 dənə də körpə uşağım var. 2 dəfə də güllə yarası almışam, pensiyamı kəsirdim. Mən də uşaqlarımı saxlaya bilmirəm. Bura gəl ay bala, sən də gəl bura. Körpə uşaqlarım var 5 dənə. Hamısı da məktəbdə oxuyur, vəziyyətim də pisdir. İndi çörək almağa mənim pulum yox. Bir dəqiqə hal-hazırda mən prezidentimdən xahiş edirəm ki, mənim
May kömək olsun mənim uşaqlarıma. Neçinci qrup 50 idi? İkinci qrup 50 idim. 3 dənə oğlum var. 3 dənə oğul saxlayıram. Bak, bir ildən sonra əsgərliyə gedəcək oğlum. Mən 2 dəfə güllə yarası almışam. Mənim xahiş edilən prezidentimlə mənim kömək eləsin. Mənim əlliyim düzəlsin. Qardaşım, mənə tutasınız. Elə gedəcəksiniz. Onsuz da hər yanda tapalanmır. Mənə başıma dövdür. Ya biz mahalleye ıslamaya sahip oluyoruz. Ben ne işin edemiyorum. Ya sadece bizim inzibat terazimiz. Şimdi onda ne ineyim ben? Ne işin edeyim? Ne işin edeyim? Şu an bunu bitir kazayı. Siz niçin sosyal yardım falan alırsınız? Hiçin almıyorum ben, hiçin. Bak kardeşin yanına geçen sefer gelmişim, mellime. Deyir, ərzə də yazmışam, hələ bir cavab verin deyir. Məşələm, kimsəyə bir vətəndaş gəlir olsun. Baş, gəlin, hara deyirsiniz, gəlin. Prezident aparatında olmuşam, prezident aparatından məni bura yolluyublar. Orada da uşaqlarıma çörək alıblar. Prezident aparatının işçiləri uşaqlarıma kalbaza çörək alıblar. Avamla da o verişəm. Gəl, uşaqlar, gəl, gəl, gəl. Hangi kıyafet? Dövbe.